Müdafiə Nazirliyinin Daxili Təhlükəsizlik, həmçinin Təhsil, Tədris və Elmi Təhqiqatlar İdarəsinin sabiq baş zabiti 42 milyonluq mənimsədə ittiham olunan Zahid Niftəliyevin cinayət işi üzrə məhkəmə prosesi davam etdirilir. Yəni Şlyapa Zahid ləqəbi ilə ölkədə məşhurlaşan bir adam. Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Novruz Kərimovun sədrliyi ilə keçirilən prosesdə Zahid Niftəliyev vəkili Əli Adgözəlov tərəfindən sual cavab edilib. Vəkili Şlyapa Zahid kimi tanınan Niftəliyevdən birinci Atabankdan 42 milyon manat kreditin kimin təşəbbüsü ilə götürüldüyünü maraqlanıb. Müvəkkilinə sizin götürdüyünüz kreditin sabiq baş qərargah rəisi Nəzməddin Sadıqov və digərləri tərəfindən mənimsənildiyi deyilir. Bu barədə nə deyə bilərsiniz deyə sual ünvanlayıb. Aydın oldu mu? Vəkil öz müvəkkilinə sual ünvanlayır ki, hörmətli mənim müvəkkilim, sənin adına deməli, Atabankdan, yəni Fazil Məmmədov, keçmiş Maliyyə Naziri, indi o dünyadakı hesabatdadır. Fazil Məmmədovun bankından sənin adına 42 milyon kredit götürülübdür. Bu krediti Nəzməddin Sadıqov və digərləri mi yeyib, yoxsa sən mi yeyibsən? Bəli, sual Şlyapa Zahidi özündən çıxardı. O, məhkəmədə özünü saxlaya bilməyib, bu cür ifadələrdən dostlar istifadə edib. Ümumiyyətlə, kredit söhbəti olmuyor bir mənalı şəkildə. Sadəcə firma yaradılmalı idi. Hansısa vicdansız imzamdan istifadə edib və o pulu yeyibsə, hakim bunun sözünü kəsir. Baxın, dostlar, hakim dərhal Şlyapa Zahidin sözünü kəsir. Vicdansız dediyi sözə görə. Əslində, bu vicdansız sözü kimə ünvanlanıbdır? Nəzməddin Sadıqova mı? Fazil Məmmədova mı? Yoxsa bunların əlin altında olan həmin pulun mənimsənilməsində xüsusi ilə iştirak edən adamlara mı? Vicdansız Şlyapa Zahid kimə deyir? Çünki vəkilin verdiyi sualdan da görsənir ki, başda Nəzməddin Sadıqov və digərlərinin adına hallanır. Yəni pulları onlar mənimsəyib. Əgər belədirsə, onda bu vicdansız sözü Nəzməddin Sadıqova çatdığına görə hakim narahat olubdur. Ona görə hakim deyib ki, özü yığışdır. Artıq əski söz danışma. Adamın da bundan artıq şey yoxdur ki, adam kreditkadadır. Zahid Niftəliyev adına götürülən heç bir kredit haqda məlumatı olmadığını bildirib. Həmin pul mənim adıma götürülüb. Müdafiə Nazirliyi üçün müəyyən işlərə görə şikayət asmaq məqsədimiz var idi. Nəzməddin Sadıqov kimlər tərəfindən üstümə şər atılıb. Əla. Adam açıq-açığına məhkəmədə etiraf edir ki, qardaş, pul götürülüb, yeyilib, mən şərlənmişəm, pul məndə deyil. Pul Nəzməddin Sadıqovdadır, bunu demək istəyir. Niftəliyev əlavə edib ki, kreditlə bağlı məlumatı bank müdürünün zəngi əsasında öyrənib. Mənim kreditin təyinatından mərhum vericilər Naziri Fazil Məmmədov işdən çıxandan sonra xəbərim olub. Fazil Məmmədov bizə dedi ki, kömək etmək istəyirəm. Mənim açdığım şirkət vasitəsilə həmin təyyarələr alınmalı idi. Lakin heç bir kredit söhbəti olmamışdı. Fazil öləndən sonra bank müdürü mənə çağırıb dedi ki, adınızda kredit var. Vəkil ona adına imzalanmış 7 müqavilə ilə bağlı da sual ünvanladı. Niftəliyev sadəcə bir dəfə müqavilə imzalandığını bildirdi. Daha sonra ona Shift Consulting Limited adlı şirkətə köçürmələrlə bağlı sual verildi. Təqsirləndirilən şəxs adı çəkilən şirkətə köçürüldüyü iddia olunan 16 milyon 847 min 800 manat puldan xəbəri olmadığını bildirdi. Mən bircə onu bilmişəm ki, avadanlıqlar bu şirkətin vasitəsilə gətiriləcək. Adı gözəl ona 62 min manatlıq mənimsəmədə ittihamı ilə bağlı da sual ünvanlayıb. Lakin məhkəmə heyəti bunun keçmiş məhkəmə prosesinin mövzusu olduğunu və artıq o barədə hökm oxunduğunu bildirərək suala etiraz edib. Hansı ki, suala etiraz eləməməli idi. Həmin 62 min bu adamın boyuna yazılmışdı. Adam əgər bugün məhkəmədə dindirilirsə, o məsələnin üstünü açacaq idi. Sadəcə üstünü açılmaması üçün görünür hakim
tapşırıq alıb ki, bu məsələni ört bastır eləyin, getsin. İstintaq dövründə Gəncə Apellyasiya Məhkəməsi prokurorluğun Tərtər Hərbi Məhkəməsinin hökmü ilə bağlı protesti təmin edilib, Niftəliyevə vəzifə saxtakarlığı və küllü müqdarda rüşvət almaqda təhsili bilənlər 8 il 6 ay müddətində azadlıqdan məhrum edilib. Bundan başqa Zahid Niftəliyev hazırda məhkəmədə araşdırılan cinayət işi üzrə öz adına formal şirkət açaraq Atabankdan götürmüş 42 milyon manat kredit vəsaiti üzrə çıxarılmış məhkəmə qətnaməsi qərarlı olaraq icra etməməkdə ittiham olunur. İttihama əsasən Zahid Niftəliyev məqsədyönlü şəkildə həmin məbləğdə kredit almaq məqsədi ilə Şahin Ko adlı şirkət yaradıb. Şirkət təsərrüfat və maliyyə vəziyyəti barədə Atabank ASEC-yə saxta məlumatlar təqdim etməklə 2016-cı ildə 12 ay müddətinə 42 milyon 470 min 885 manat kredit alaraq xüsusilə küllü miqdarda ziyan vurub. O, götürülmüş kreditin ləğv prosesində olan Atabank ASEC ödənilməsi ilə bağlı məhkəmə qətnamələrini qərarlı olaraq icra etməyib. Onu da qeyd edək ki, xüsusilə küllü miqdarda mənimsəmə cinayətlərində iştirakı araşdırılan digər şəxslərlə bağlı DTX-da hələ də cinayət işi, dostlar, davam eləməkdədir.